Hər vaxtınız xeyir dəyərli izləyicilərim, salamlayıram sizləri Xırdalan şəhərindən. Afki villaların yaxınlığında Uğur Market deyilən bir ərazidə belə bir kiçik, iki otaqlı həyət evimiz çıxıb satışa. Evimizə gələn yol asfalt yoldu dəyərli izləyicilərimiz. Gözəl bir ərazidə yerləşir. Kiçik həyəti də var. İki otaqdan ibarətdir. Sənədi qiymətləndirmə MMC-dir. Yəni kommunallar asan xidmətdə tam ödənişsiz şəkildə adınıza keçiriləcək. Belə bir həyəti var kiçik. Yerdən kürsülüdür. Evdə son tamamlanma işləri gedir. Yəni polunun cilalanıb laklanması qalıb. Daxil olarkən bir cümlədə mətbəx hissə qarşımıza çıxır. Mətbəxdən solda yerləşir yataq otağı. Burada belə bir yataq otağıdır. Pəncərlərin qarşısı açıqdır. İşıqlandırma normaldır. Qazı suyun işığı daimidir. Burada isə yerləşir sanitar qovşaq. Bu şəkildə. Girişdən sağ tərəfdə isə qonaq otağıdır, dəyərli dostlar. Belə bir qonaq otağı. Ölçülər normaldır. Bir daha həyətinə nəzər yetirək. Belə bir kiçik həyəti var. Qiymət 32 min manatdır. Real alıcılarla qiymətdə razılıq əldə olunacaq. Dəyərli dostlar, sizin də satışda əmlaklarınız, mülkləriniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Növbəti çəkilişdə görüşərik.